Salam, hörmətli kitabxana işçiləri. Mən 44 günlük Vətən müharibəsində şəhid olmuş qardaşım oğul İbrahim Xərilov Soyxan Eldəniz oğlu haqqında məlumat vermək istəyirəm. Soyxan 2001-ci il oktyabr ayında Ağzıbər kəndində anadan olmuş, Ağzıbər orta məktəbində təhsil almışdır. 2019-cu il oktyabr ayında hərbi xidmətə çağırılmışdır. 27 sentyabrda başlayan Vətən müharibəsinin 1-ci günü Füzuli uğrunda gedən döyüşlərdə kəşfiyyatçı kimi iştirak etmişdir. Müharibənin 3-cü günü şəhid olmuşdur. Dünən Ağzıbərkəndində onun adına qoyulmuş abidə kompleksi su bulağının açılışı olunmuşdur açılışda ağdaş rayon icra nümayəndəliyinin işçiləri ağzəbir tam orta məktəbin müəllim və şagird kollektivi iştirak etmişdir mən soyxanın təmsalında bütün şəhidlərin ruhu qarşısında baş əyirəm allahdan rəhmət diləyirəm nuruzlu şəhidim məkanın cənnət olsun